Hansı nesildə kişi var ki, o heç vaxt eləmir və yaxud da eləyib də indi eləmir. Sənətçi deyir ki, cəmiyyətdə xəyanət olub, var və olacaq. Bu, dəyişən bir hal deyil. Haradakı insan var, haradakı qadın var, haradakı kişi var. Qardaş, bacım, mümkün deyil. Mümkün deyil. Xəyanətkar gəlib heç kim demir ki, mən xəyanət elədim. Eləyir. Dünən də olub bu. Bugün də var. Sabah da olacaq. Sən, mən bunu istəsək də, istəməsək də. Dözmürürək. Müğənni özünün etdiyi xəyanətdən də söhbət açdı. Bəlkə də eləmişəm, cavanlıqda nəsə eləmişəm, nəsə eləmişəm. Dayanam üz-üzə, eşk yanaşır dizim ikimizə. Amma onu həyat yoldaşım bilib də, nəyi bilib məsəl üçün? O olub evliliyə qədər xəyanətlər sayılmır. Sən ki yoxsan mən özüm, bu dərdə nə cür dödüm, və hardasan əzizim gəl. Qafarzadənin bu açıqlaması isə söz-söhbətə səbəb olmasa yaxşıdır. O özünü gələcəkdə xəyanət etməkdən sığortalamadığını və bunun nə vaxtsa baş verə biləcəyinə də eyham vurdu. Demirəm bundan sonra da eləməyəcəm. İnsanıq da bizi şeytan aldadır, yoldan çıxardır.